Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Bana verilişinin aparıcısı Günel Həsənzadədən xəbər var. Bir az xəbər verir ki, aparıcı Günay Firudin qızı sosial media hesabında yeni foto paylaşıb. Fotoda Günel Həsənzadə də yer alıb. İzləyicilərin marağına səbəb olan fotoda Günel ağqara saçlı olması diqqətdən yayınmayıb. Qeyd edək ki, bir müddət öncə Günel saçları yandığı üçün keçəl etdirmişdi. Həmin fotonu təqdim edirik.